Abone olun, like edin, rəy yazın, video linkini paylaşın. Sağ olun. Salam, 7-ci sinif səhifə 43-dəki ümumiləşdirilmiş tapşırıqlara baxaq. Birinci sualda soruşur. Tərkib dəyişir, tərkib dəyişmir, uyğunlaşdıraq. Deməli, tərkib dəyişir kimyəvi hadisələrdə, tərkib dəyişməyən isə olur fiziki hadisələrdə. Kağızın yanması. Kağız əvvəl ağ olur yanmamışdan əvvəl, sonra isə qara rəng. Təbii ki, tərkibi dəyişir ki, rəng dəyişir. Buxarın kondensasiyası, məsələn, su buxarı H2O kondensasiya eləyir, maye hala keçir. Bunun tərkibi dəyişmir, yenə də H2 olaraq qalır. Dondurmanın əriməsi. Dondurma bərk haldadır, əriyir. Burada da tərkib dəyişmir, eyni tərkib qalır. Yumurtanın bişməsi zamanı isə onun tərkibindəki zülallar quruluşunu dəyişir və bu quruluşdan, yəni kimyəvi çevrilmədir və bu dəyişmə geri qayıtmır. Ona görə də tərkibi dəyişir deyə qeyd edirik. İkinci suala baxaq. Deməli, maddə molekulları hansı nisbətdə reaksiyaya daxil olur deyir. Azot molekulu verib. Bu N2-dir. Burada isə deməli hidrogenlərdir. Yəni bu H2-dir, bu da H2, bu da H2. Hansı nisbətdə reaksiyaya daxil olur deyir. N2 üstə gəl. Burada neçə molekul hidrogen görürsünüz? 3. 3H2. Yəni 1-in 3-ə nisbətində reaksiya gedir. Reaksiya zamanı istiliyin ayrılmasını nəzərə alaraq onun söz tənliyini tərtib edin. Bu reaksiya ümumiyyətlə belə baş verir. N2 üstə gəl H2, 3 mol alınıb. Baxın, burada NH3-dür. 2NH3 molekul deyək. Söz tənliyi azot, üstə gəl hidrogen, azot qazı üstə gəl hidrogen qazı yazsınız, daha düzgün olar. Alınır amonyak, üstə gəl kü, istilik də ayrılır burada. C-yə baxaq. Dəftərinizdə metan, üstə gəl oksigen, karbon qazı, üstə gəl su reaksiyasının hissəlik modelini çəkin. Bu zaman molekulların sayının düzgün olmasına diqqət edin. Gəlin, əvvəlcə biz bu reaksiyanı yazaq. CH4, üstə gəl O2, alınır CO2, üstə gəl H2O və bunu əmsallaşdıraq. Burada deməli karbon bir dənədir, solda, sağda da bir dənədir. Hidrogen 4 dənədir. Burada da 4 olsun deyə 2 yazdıq qarşısına. Oksigen sağda 4-dür. 4 olsun deyə burada 2 yazdıq. Əmsalları tapdıq. Deməli, molekulların sayının düzgün olması. Yəni, baxaq. Burada rəngli eləsəz daha yaxşı olar. Buna karbon deyək. Hidrogenləri ayrı bir rəng eləyək. 4 dənə hidrogen olmalıdır. 4 dənə hidrogeni birləşdirək buna. Birləşdirdik. Üstə gəl. Oksigen molekulu. Bunu da rəngin başqa eləyək. Burada 2O2 olduğu üçün bu formada yazırıq. Alınır CO2. Rənglərə diqqət edək ki, eyni rəngləri götürək. Karbonu mavi götürmüşdük. Bu bizim karbonumuzdur. Oksigenlər qırmızı idi. Oksigenləri qırmızı etdik. Üstə gəl. 2H2O. Burada da oksigen var. 2H2O olduğu üçün bu formada yazırıq. Hidrogenləri birləşdirək. Bu formada yazırıq. Abone olun, like edin, rəy yazın, video linkini paylaşın. Sağ olun. Üçüncü suala baxaq. Üçüncü sualda deməli, A bəndində deyir ki, kimyəvi reaksiyaların əlamətlərini müəyyən edin. Deməli, biz burada nə görürük birinci şəkildə? Görürsünüz, sudur, indi mayedir, hər hansı bir mayedir. İçərisinə maddə atılıb, bərk halda ağ rəngli və burada qaz qabarcıqları çıxır. Deməli, birincidə yazırsınız qaz qabarcıqları çıxması. İkincidə nə görürsünüz? Baxın, fikir verin. İki ayrı-ayrı mayedir və burada bir-birinə qarışdıranda rəng dəyişir. İkidə rəng dəyişir. Üçdə də eyni ilə. Bu düzdür, 50-dir bu. Arxa belə rəngli düşüb. Bu da görürsünüz şəffaf mayedir, bu da şəffaf mayedir. Burada da rəng dəyişib.
Üçüncüdə. Reaksiyanın digər əlamətlərinə hansılar nümunə göstərə bilərsiniz? Ümumiyyətlə, kimyəvi reaksiyaların əlamətlərini soruşur burada. Çöküntü alınması, istilik ayrılması, istiliyin udulması, bunları da yaza bilərsiniz. Rəng dəyişməsi, bildiklərinizi qeyd edirsiniz. Dad dəyişməsi. Dördüncü sual. Gündəlik həyatda rast gəldiyimiz aşağıdakı reaksiyalar hansı əlamətlərlə müşahidə olunur? Burada rəng dəyişir, dad dəyişir, xəmirin şişməsi, burada qaz qabarcıqları əmələ gəlir. Dəmirin paslanmasında da rəng dəyişir. 5-ə baxaq. Hadisələrin fiziki və kimyəvi hadisələr olmaqla ayırın, cavabınızı əsaslandırın. Əhəng məhlulundan karbon qazı keçirdikdə məhlul bulanır. Baxın, əhəng məhlulu, yəni bulanıq olmur. Karbon qazı keçirdikdə məhlul bulanır, yəni orada ağ rəng bir maddə əmələ gəlir və onu bulandırır. Bu deməli kimyəvidir. Kimyəviləri ayıraq. Bir də yazaq fiziki. Deməli, birinci kimyəvidir. Rəng dəyişməsi, o bulanmanı qeyd edə bilərsiniz bura. Mis əşyanın səthi tədricən yaşıl örtülü. Bu da təbii ki, olacaq kimyəvi. Elə burada da məlum məsələ, rəng dəyişir. Burada rəng dəyişməsi baş verir. Yeni maddə alınır da yaza bilərsiniz alınan B-də. Şüşə parçası zərbənin təsirindən xırdalanır. Fizikidir bu. C. Burada yaza bilərsiniz, tərkib dəyişmir. Sadəcə bunun forması dəyişir. 6-da kimyəçi aşağıdakı təcrübələri aparır. Görək nə soruşur 6-da. Cədvəli dəftərinizə köçürün, reaksiyaların söz tənliklərini və əlamətlərini qeyd edin. A-ya baxaq. Maqnezium lenti yanır və maqnezium oksid əmələ gəlir. Söz tənliyi. Maqnezium üstəgəl oksigen qazı və alınır maqnezium oksid. Bura sığmır deyə mən yazmadım. Burada aydın məsələ adlı yazıb belə maqnezium oksid alınır. Reaksiyanın əlaməti. Maqnezium lenti yanır və maqnezium oksid əmələ gəlir. Burada yaza bilərsiniz, istilik ayrılır. Sonra B-dən. B-yə baxaq, B buradadır. Deməli, kalium xromat üzərinə sulfat turşusu əlavə etdikdə kalium bixromat, kalium sulfat və su əmələ gəlir. Burada rəng dəyişməsi aydın şəkildə görürük. Rəngi dəyişir yaza bilərsiniz. Söz tənliyi olaraq kalium xromat üstəgəl sulfat turşusu alınır, oxşarız qoyusuz. Kalium bixromat üstəgəl kalium sulfat. Üstəgəl su. C-yə baxaq. Deməli, C-də deyir, natrium sulfat məhluluna barium xlorid məhlulu əlavə etdikdə natrium xlorid və barium sulfat əmələ gəlir. Bunu da söz tənliyini belə yazırsınız. Natrium sulfat üstəgəl barium xlorid alınır natrium xlorid üstəgəl barium sulfat. Burada da görürsünüz, hər biri şəffaf mayedir və rəng dəyişməsi, çöküntü alınması müşahidə edirik. Burada da rəng dəyişir, çöküntü alınır da yaza bilərsiniz. Ağ rəngli çöküntü əmələ gəlir burada. D bəndinə baxaq. Yeni maddə əmələ gəlir. Ümumiyyətlə, hər birində yeni maddə əmələ gəlir bunların. Reaksiya əlaməti olaraq tərkib dəyişir, yaza bilərsiniz. D bəndi. Natrium karbonat üzərinə xlorid turşusu əlavə etdikdə natrium xlorid, karbon qazı və su alınır. Yazırsınız deməli söz tənliyində. Natrium karbonat üstəgəl xlorid turşusu alınır. Natrium xlorid üstəgəl karbon qazı, üstəgəl su. Burada da aydın məsələdir ki, rəng dəyişməsi yazırsınız, yeni maddə əmələ gəlir, ağ rəngli maddə əmələ gəlir. Bu da reaksiyanın əlamətidir. Bu qədər, sağ olun.